Sağlamlığının qeydinə qalan hər kəsi salamlayıram. Səhiyyə televiziyasının efirində tibb xəbərlərinin vaxtıdır. Studiyada Günel İbadovadır. Baxaq görək, bugün dünyada və ölkəmizdə hansı vacib səhiyyə xəbərləri baş verib. Dünyada ilk dəfə olaraq süni intellektlə quraşdırılmış robot həkimlərdən ibarət xəstəxana fəaliyyətə başladı. Bu, həkim robotların müayinə və müalicə elədikləri xəstələrin sayına çatmaq üçün insan illərlə çalışmalıdır, işləməlidir. Doğrudan da düşünürəm ki, həkimlik peşəsi artıq getdikcə tarixə qovuşa bilər və bu təhlükə sizin üçün də aktualdır mı? Hansı peşənin sahibisiniz? Necə düşünürsünüz? Gələcəkdə sizin peşənizi də süni intellekt robotlar əvəz eləyə bilərmi? Bizi sosial şəbəkələrdən izləyin və mütləq bu xəbərin altına fikrinizi yazın. Çində dünyanın ilk süni intellekt xəstəxanası açılıb. 14 robot həkimdən ibarət heyət gündə 3000 xəstəni müalicə edəcək. Robot həkimin bir neçə gün ərzində 10000 xəstəyə baxa bilməsi nəzərdə tutulur. Eyni rəqəmlərə çatmaq üçün bir insan həkimi 2 ildən çox işləməlidir. Pekindəki Agent Hospitalın tədqiqat qrupunun rəhbəri Liu Yang bildirib ki, süni intellekt xəstəxanası həkimlərin xəstəliklərin diaqnozu və müalicəsi üsulunu dəyişəcək, özləri və xəstələri üçün böyük fayda verəcək. Robot həkimlərin müayinə, müalicə və bərpa dövrünün nəzarətini həyata keçirəcək. Süni intellekt xəstəxanasında böyük bir dil modeli ilə dəstəklənən ağıllı agentlər tərəfindən idarə olunan 14 həkim və tibb bacısından ibarət komanda çalışacaq. Tədqiqat qrupunun rəhbəri Liu Yang bu süni intellekt xəstəxanasının həm səhiyyə işçiləri, həm də geniş ictimaiyyət üçün böyük faydalar verəcəyini, səhiyyənin daha sürətli, effektiv və əl çatan olacağını deyib. Alimlər arı balının zəhərinin xərçəng hüceyrələrini məhv elədiyini kəşf ediblər və artıq Avstraliyalı alimlər tədqiqatın davam elədiyini desələr də, xərçəngi məhv eləməyin çarəsi tapılıb deyə açıqlamalar da verməyə başlayıblar. Birlikdə izləyək. Avstraliyalı alimlər bal arılarından alınan zəhərin laboratoriya şəraitində bəzi aqressiv döş xərçəngi hüceyrələrini məhv etdiyini müşahidə edib. Bildirilib ki, zəhər və zəhərin tərkibindəki mellitin maddəsi üçlü mənfi və HER2 pozitiv olmaqla müalicəsi çətin olan iki südbəzi xərçənginə qarşı sınaqdan keçirilib. Bu kəşf həyəcan verici olsa da, alimlər tədqiqatı davam etməyin vacibliyini vurğulayıb. Harry Perkins Tibb Tədqiqatlar İnstitutunun və Qərbi Avstraliya Universitetinin tədqiqatçılarının araşdırması Nature Precision Oncology jurnalında dərc olunub. Biz bal arısı zəhərində sintetik olaraq bərpa edə biləcəyimiz mellitin adlı çox kiçik, müsbət yüklü peptidi sınaqdan keçirdik və sintetik məhsulun bal arısı zəhərinin bir çox anti-xərçəng təsirini əks etdirdiyini gördük, deyə tədqiqat rəhbəri Ciara Duffy bildirib. Tədqiqatçı mütəxəssislər Qərbi Avstraliya, İrlandiya və İngiltərədə 312 bal arısı və bal arısı zəhəri araşdırıb. Məlum olub ki, mellitin 60 dəqiqə ərzində xərçəng hüceyrələrinin membranlarını məhv edə bilir və son dərəcə güclüdür. Mellitin xərçəng hüceyrələrinin böyüməsi və hüceyrə bölünməsi üçün zəruri olan xərçəng hüceyrələrinin kimyəvi ötürülmələrini cəmi 20 dəqiqə ərzində azalda bilir. Lakin arı sancması vasitəsilə vurulduqda yerli ağrı, şişlik və qızartı da əmələ gətirir. Terapevtik potensialına baxmayaraq, mellitin həssas şəxslərdə anafilaksi də daxil olmaqla allergik reaksiyalara səbəb ola bilər və tibbi yardım tələb edə bilər. Təbiət bizdən qisas almağa davam edir. Əvvəl infeksiyalar, viruslar, heyvanlar vasitəsilə gəlirdi, indi də sular. Amma bu qisas alan təbiətdirmi, yoxsa insanlığın təbiətdən şüursuz istifadəsimi, bunu hələ də tam yəqin etməmişik. Uşaqları iflicədən yeni virus yayılır. Amerika Birləşmiş Ştatında içməli su mənfəzlərində enterovirus hissəciklərinin sayında artım müşahidə olunur. İçməli sulara nəzarət təşkilatının direktoru Aleksandriya Boyen bildirib ki, mütəxəssislər uşaqları iflicədən D68 tip enterovirusun sürətli artımını qeydə alıb. Biz bütün ölkə üzrə sularda EV D68 nukleyin turşularının artımını izləyirik. Bunun qarşısını almaq üçün isə gecikirik. Nəticədə bütün dünyada enterovirus xəstələrinin sayı arta bilər. Qeyd edək ki, virusa yoluxma halları əvvəlki ilə nisbətən 6 dəfə çoxdur. Təəssüflər olsun ki, virus mövzusunu davam etdiririk. İndi də vəbanın daha çox yayıldığı ərazidən təşvişli bir xəbər var. Birlikdə baxaq.
Vəba epidemiyasından ölənlərin sayı artmaqda davam edir. Sudan Səhiyyə Nazirliyi ölkədəki son vəziyyətlə bağlı açıqlama yayıb. Açıqlamada vəba epidemiyasının ölkənin 9 əyalətində yayıldığı və ümumi yoluxma sayının 11.079-a yüksəldiyi bildirilib. Virusdan dünyasını dəyişənlərin sayı isə 348-ə çatdığı qeyd edilib. Sudanda iyun ayından təsirli yağışlar və daşqınlar vəba xəstəliyinin yayılmasına səbəb olub. Qeyd edək ki, Sudan hakimiyyəti avqustun 12-sində vəba xəstəliyini epidemiya elan edib. Müharibənin davam etdiyi və səhiyyə sisteminin effektiv işləmədiyi Sudanda epidemik xəstəliklərin yayılması insanların həyatını daha da çətinləşdirir. Ümumdünya Səhiyyə Təşkilatının ekspertləri ilə təbibin nümayəndələri görüşüb, baxaq görək mövzu nə olub. Ümumdünya Səhiyyə Təşkilatının Avropa Regional Ofisinin qızılca və məxmərək xəstəliklərinin eliminasiyası üzrə ekspert qrupunun Azərbaycana missiya səfəri baş tutub. Səfər çərçivəsində beynəlxalq ekspertlər tərəfindən epidemioloji nəzarətə dair monitoring və xarici qiymətləndirmə işləri həyata keçirilib. Azərbaycan Respublikası Səhiyyə Nazirliyində Tibbi Ərazi Bölmələrini İdarə Etmə Birliyinin struktur rəhbərlərinin və beynəlxalq ekspertlərin iştirakı ilə görüş təşkil olunub. Tədbirdə çıxış edən Səhiyyə Nazirliyinin İctimai Səhiyyə və Xəstəliklərə Nəzarət Şöbəsinin müdiri Nəzifə Mürsəlova hazırda ölkəmizdə qızılca və məxmərək xəstəlikləri üzərində epidemioloji vəziyyətin tam nəzarət altında olduğunu diqqətə çatdırıb. Ailədə ikiz başı bitişik uşaq doğulur və uşaqları ayırmaq üçün külli miqdarda vəsait lazımdır. Ailənin isə bu pulu yoxdur. Türkiyəyə müraciət edirlər və nəticədə nə olur? Birlikdə baxacaq. Başları bitişik olan əkizlər 14 saatlıq əməliyyatla ayrılıb. Pakistanlı Mirha və Minal 2023-cü ildə başları birləşikdə olub. Valideynlər övladları üçün yaşadıqları ölkədə müalicə tapa bilməyib. Ailə kömək üçün Türkiyəyə müraciət edib. Səhiyyə Nazirliyinin təşkilatçılığı ilə Ankaraya gətirilən körpələr Bilkent Şəhər Xəstəxanasında müalicə altına alınıb. Əməliyyat Londondan gələn professor doktor Ovas Celani, pediatrik beyin cərrahı, plastik rekonstruktiv və estetik cərrah tərəfindən iki mərhələli şəkildə həyata keçirilib. 14 saat davam edən və 60 səhiyyə mütəxəssislərinin iştirak etdiyi bu əməliyyatda körpələrin bitişik olan baş bölgələrindən ayrılması uğurla başa çatıb. Hər iki xəstənin vəziyyəti çox yaxşıdır. Əllərini, qollarını işlətməyə, başlarını idarə etməyə başlayıb deyə həkimlər vurğulayıb. Bugün olan səhiyyə xəbərlərimiz bu qədər. Dünyada və ölkədə baş verən ən vacib tibb xəbərlərini bizdən izləyin. Sizinlə Günel İbadova idi. Özünüzü və doğmalarınızı qoruyun. Sağ olun, salamat qalın.